İsmayılı polisinin uğurlu narkotik əməliyyatı, narkotik vasitələrin alqı-satqısı ilə məşğul olan şəxslər ifşa edildi. Küçələrin əksəriyyətində yanan qazların səbəbi avtomobillərin düzgün park edilməməsidir. Yollarda parking kaosu hökm sürür. Aidiyyatı qurumların mövzuya biganə yanaşması gələcəkdə hansı problemləri yarada bilər? Ölkə ərazisində yaş barama tədarükü start götürdü. Zaqatala Balakən kümçüləri bu il istehsalın çox olacağını proqnozlaşdırır. Şəkidə Təbiətdən Tarixi adlı 1-ci Beynəlxalq Keramika Simpoziumu başa çatdı. 2 həftə davam edən simpoziumda 14 xarici ölkədən keramikaçı əsər hazırladı. İsmayıllı rayon polis şöbəsi əməkdaşlarının keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində narkotik vasitələrin qanunsuz dövriyyəsi və alqı-satqısı ilə məşğul olan şəxslər ifşa edilib. Daxil olan məlumat əsasında rayon sakini Murad Əkbərov İsmayıllı şəhəri ərazisində saxlanılaraq polis şöbəsinə gətirilib. Onun üzərindən şəxsi istehlak miqdarından az miqdarda qanunsuz olaraq əldə etdiyi çətənə bitkisindən kustar üsulla hazırlanmış 0,21 qram çəkidə narkotik vasitə olan qurudulmuş marixuana aşkar edilərək götürülüb. İsmayıllıda yaşayan Emin Səmədli də şəhər ərazisində saxlanılaraq polis şöbəsinə gətirilib. Murad Əkbərova 10 manata satmış olduğu bir büküm marixuananı həmin gün İsmayıllı rayon sakini Talih Məhərrəmovdan 6 manata aldığını bildirib. Talih Məhərrəmov da şəhər ərazisində saxlanılaraq polis şöbəsinə gətirilib. Üzərində şəxsi axtarış aparılan zaman selofan bükümdə qanunsuz olaraq əldə etdiyi 27 ədəd çətənə bitki toxumları və siqaretin kağız bükümündə 0,18 qram çəkidə narkotik vasitə olan qurudulmuş marixuana aşkar edilib. Və həmin gün Murad Əkbərova 6 manata bir bükümdə marixuana narkotik vasitəsi satdığını bildirib. Faktla bağlı saxlanılan şəxslər barəsində Cinayət Məcəlləsinin müvafiq maddələri ilə cinayət işi açılıb. İstintaq aparılır. Küçələrin əksəriyyətində yanan tıxacların səbəbi avtomobillərin düzgün park edilməməsidir. Məhz bu kimi səbəblərə görə avtomobillərin idarə edilməsi günbəgün çətinləşir. Avtomobilini harada gəldi saxlayıb gedən sürücülər arxayındılar ki, sonra maşınlarını yerində tapacaqlar. Qaydanı bu qədər pozan sürücünün çox olması isə onu deməyə əsas verir ki, bu sahədə kifayət qədər tədbirlərin görülməsinə ehtiyac var. Nəqliyyatın hərəkəti ilə bağlı yaşanan problemlər artıq bütün həddləri aşıb. Paytaxtda kameraların quraşdırılmasından sonra bu məsələ qismən həllini tapsa da, bölgələrdə vəziyyət dəyişməz olaraq qalır. Məsələn, Şəkidə apardığımız çəkiliş zamanı bir neçə sırada avtomobil park edənlərə, hətta yolun düz ortasında, avtobus dayanacağında, səkidə maşın saxlayanlara rast gəldik. Valla gəldiyinlərdə götürünürlük, indi deyəmişək, nə qarar? Bir dəbə yazılıb da. Amma aptekə gəldim. Harda saxlamalıyam maşını? Maşınımda da xəstə var. Qadağa nişanlarına baxmayaraq yolun həm sağında, həm də solunda avtomobillər cərgə ilə qanunsuz park edilir. Taksi sürücüləri isə çox arxayın formada bütün avtobus dayanacaqlarını zəbt ediblər. Qaydaları pozduqlarının fərqində belə deyirlər. Mindiş ola bilmir də, zəif olur. Açılıq yaradır. Avtostanovkaya girə bilmir, o da dayanacağa girə bilmir. Yəni, bizə o da problem yaşadır. Xüsusi yer var? Yox, ondan sabah xüsusi yerimiz yoxdur. Dükkanların qabağı bura. Bəli, hara məsəl birliklə xora eləyiklər da. Yolların kənarı qanunsuz park edilmiş avtomobillərlə dolu olduğu üçün bəzi sürücülər nəqliyyat vasitəsini elə birbaşa səkiyə qaldırır. Nəticədə əziyyət çəkənlər yenə də vətəndaşlar olur. Yollardakı bu xaosu nizamı salmaq cəhətləri isə gözə dəymir. İçəri avtobus tərəfə girmək qadağandır işarəsi olmasına baxmayaraq, içəri doğru şəxsi maşınlar saxlayırlar, avtobuslar həngəri gəldi, çörürlər, nə piyada keçə bilir. Bakı mən nə təsərrüf edir, orada saxlayırlar maşını. Məsələ ilə bağlı fikirlərini bölüşən ekspertlər problemin əsas səbəbini bəzi sürücülərin öz məsuliyyətini kifayət qədər dərk etməmələri ilə əlaqələndirirlər. Onların qayda pozuntularına göz yumulması, cərimələrin tətbiq olunmaması isə vəziyyəti daha da qəlizləşdirir. Cərimə məbləği 20 manat olmamalıdır. Yəni bu standart 20 manatdır deyə dayanma durma qaydasını pozmaq. Ona görə çox adam üçün o 20 manat cüzi bir məbləğdir. Və yalnız avtobus dayanacağında dayanma durma qaydasını pozduqda 40 manat cərimə olunur.
Yol hərəkəti haqqında qanuna görə sükan arxasına əyləşmiş şəxs ilk növbədə qaydalara tam və düzgün riayət etməlidir. Xüsusən turizm zonalarında yolların rahatlığı ilə yanaşı, bu yollarda nizamlı hərəkətin təşkili də əsas şərtdir. Nəzərə alsaq ki, qədim şəhər olan Şəkidə şəhər daxili küçələr kifayət qədər ensizdir. Üstəlik bu ensiz küçələrdə qanunsuz park edilən maşınlar daha xoşa gəlməz vəziyyəti ortaya çıxarır. Qaydalar çərçivəsində hərəkət edən sürücülər və piyadalar isə hər gün buna görə çətinlik yaşamalı olurlar. Respublikamızda ilk olaraq Zaqatala Balakən rayonlarında istehsalçılardan yaş barama tədarükünə başlanılıb. Bu il Balakən rayonunda 315 kümçüyə 1075 qutu barama toxumu paylanılıb. Rayonun Hənifə, Qullar, Katex, Meşə Şambul və Körtala kəndlərində təşkil edilən ilk tədarük günündə 1 ton 300 kilogram barama kümçülərdən təhvil götürülüb. Bu il rayonda 43 tondan çox barama tədarük olunacağı gözlənilir. Səhv qoydurmuşuq. Şaxın arası tünələr yığılır, yarıda yataq veririk, yenə yer qaldıqlarımız da sarsın, hamısı bir yerə toplansın, məhsulumuz bol olsun, yeri yerində, kilomuzu yerində verək. Geçən ilə barıma baxmışıq, 30 qram götürmüşük, haradasa bir 70 kilo barıma vermişik, qiymətdə də yaxşı olub, burada 40 qram götürmüşük, yəqin ki, Allahın köməkli ilə bir 120-120 kilo barıma əldə eləyə bilərik, burada maraqlanıb götürmüşük təkrar. Allahın köməyi ilə yığırıq, təhvil verərik, yəqin ki, qiyməti də yaxşı olar. Keçən il 2018-ci ildə 360 kilo barama vermişik. Bu illər amma 400 kilodan yuxarı veririk. Hal-hazırda da var, seçilir də. Həm də təmizlik gətirmişik, parkda bir 380 kiloya kimi. Zaqatalada isə bu ilki mövsümdə yaş barama istehsalının 60 tona çatdırılması planlaşdırılır. Barama yetişdirilməsi üçün 283 kümçü ailəsi ilə müqavilə bağlanıb. Onlara 1500 qutu ipək qurdu paylanılıb. Barama tədarükünün ilk günündə istehsalçılardan 500 kilograma yaxın məhsul qəbul olunub. İlk barama təhvilçilərindən olan Mosul kənd sakini Musa Məmmədov bu il 700 kilogram barama təhvil verməyi hədəfləyir. Kümçülərə təhvil verdikləri yaş baramanın hər kilogramına görə 9 manat ödəniləcək. Gətirib 134 kilo baramanı təhvil vermişəm. İndi yemlə əlaqədar biraz düdü çətinlik çəkdik, amma çox sərfəli, gərlili bir dənə sahədir. Mən gələn ili, bu ilərim əgər 200 qram götürmüşəmsə, gələn ili mənim planım da var, harsa bir 500 qram qurdu götürüm. Ötən illə nisbətən bu il hökmdarların baramaya olan marağı daha da yüksəlmişdir və daha çox barama gətirilməsini istəmişlər. Hələlik isə kümçülərin yeganə çətinliyi yem bazasının azlığıdır. Salınan yeni tutbağları yaxın gələcəkdə bu problemi kökündən həll edəcək. Gülgəz Mustafayeva, Vüsalə Cərçiyeva, Bəşir Rəhimov, Balakən, Zaqatala. Şəki Abad Keramika və Tədbiqi Sənət Mərkəzində mayın 20-sində işə başlayan Təbiətdən Tarixə adlı 1-ci Beynəlxalq Keramika Simpoziumu başa çatıb. 2 həftə davam edən Beynəlxalq Simpoziumda Azərbaycanla yanaşı 14 xarici ölkədən 25 nəfər keramikaçı iştirak edib. Simpoziumun bağlanış mərasimində Vətəndaşlara Xidmət və Sosial İnnovasiyalar üzrə Dövlət Agentliyinin, Dövlət Turizm Agentliyinin, Şəki Şəhər İcra Hakimiyyətinin, Abad Publik Hüquqi Şəxsinin rəhbərləri, keramika ustaları və sənətsevərlər iştirak ediblər. Bağlanış mərasimi Şəki Şəhəri 3 saylı Uşaq İncəsənət Məktəbinin şagirdlərinin ifasında Azərbaycanın dövlət himninin oxunması ilə başlayıb. Sonra simpoziumun gedişi ilə bağlı çəkilmiş qısa film nümayiş etdirilib. Bölgənin turizm potensialını nəzərə alaraq bu cür simpoziumların əhəmiyyəti vurğulanıb. Həm Azərbaycan tarixi ilə, mədəniyyəti ilə tanış oldular və ona uyğun öz sənət əsərlərini yaradıblar, formalaşdırıblar, siz indi görəcəksiniz sərgilədə. Və əsas məqsəd Azərbaycanın digər sahədə olduğu kimi bu sahədə də regional mərkəzə çevrilməsidir. Deməli, bu sahədə də həm dünyaya, həm cəmiyyətə öz töhfəsini verməkdən ibarətdir. Belə bir tədbirlə o tək turizm üçün yox, o bütün ölkəyə, bütün bizim dövlətə, yəni Azərbaycana bu çox vacib və önəmlidir. Nə qədər çox belə tədbir olsa, Azərbaycanda ümumiyyətlə, nəinki Şəkidə, bütün bölgələrdə, o qədər də daha, yəni həm də insanlar mədəniyyətdə çox yaxın olacaqlar, həm də turistləri də cəlb eləmək üçün o çox bizə imkan yaradacaq. Rəsmi hissədən sonra 15 ölkədən 25 iştirakçıya sertifikatlar təqdim olunub.
sonunda yanar heykəl keramika şousu nümayiş etdirdi. Mərasim iştirakçıları keramikaçıların simpozium müddətində yaratdıqları keramika nümunələrinin sərgisi ilə də tanış olublar. Gülgəz Mustafayeva, Səbuhi Sadiq, Raqib Cəfərov, Şəki. Zaqtalı Dövlət İdarəetmə və Texnologiya Kolleci 1922-ci ildə sənət məktəbi kimi təşkil edilmiş. İlk buraxılış 1927-ci ildə olmuş, pansiyonat tipli olmuş, 5 il müddətində qalmayla, yəni yataqxana şəraitində tələbələr qalmış və ilk diplomlarını 27-ci ildə almışlar. 1932-ci ildə çölçülük, çəmənçilik texnikumu adı verilmiş, baytarlıq ixtisası gətirilmiş və 41-ci ilə qədər çölçülük çəmənçilik texnikumu kimi fəaliyyət göstərmişdir. 41-ci ildə Böyük Vətən müharibəsinin başlaması ilə əlaqədar olaraq Zaqtalı Dövlət İdarəetmə və Texnologiya Kolleci bağlanmış arxivi Şəki arxivinə təhvil verilmişdir. Böyük Vətən müharibəsi qurtardıqdan sonra 47-ci ildə kənd təsərrüfatı texnik kimi fəaliyyətə başlanmış, təşkil edilmiş Zaqtalı şəhərində və 92-ci ilə qədər Zaqtala kənd təsərrüfatı texnikumu kimi fəaliyyət göstərmişdir. 2002-ci ildə Nazirlər Kabinetinin 140 saylı qərarı ilə avqust ayında Zaqtala kənd təsərrüfatı texnikumunun bazasında Zaqtala Dövlət İdarəetmə və Texnologiya Kolleci təşkil edilmişdir. Kollecdə müxtəlif vaxtlarda müxtəlif ixtisaslarla fəaliyyət göstərmişdir. Belə ki, deməli, ibtidai təhsil, əmək təlimi, kömrük işi, meşəçilik, baytarlıq, aqronomluq, mühasibat uçotu, nəqliyyatda daşınmaların təşkili, aqrar-fermer təsərrüfatının təşkili ixtisasları olmuşdur. Hal-hazırda bizim kollecimizdə 5 ixtisas üzrə tələbə kontingenti hazırlanır və bu ixtisaslar mühasibat uçotu, rabitə sistemləri və kommunikasiya qovşaqları, nəqliyyatda daşınmaların təşkili, aqronomluq və baytarlıq ixtisasları vardır. Hər qrupda 20 nəfər olmaqla 100 nəfər tələbə qəbulumuz vardır. Kollecin binası əsasən bir mərtəbəli olmaqla bir neçə binadan ibarətdir. Binalarımız köhnə olsa da, yəni müəyyən şəraitimiz var, amma demək olar ki, yeni binanın tikilməsinə əsasən tələbat vardır. Binalar çünki bir əsrdən artıq ümumiyyətlə olduğu üçün əsaslı təmir edilməmişdir. Müəyyən vaxtlarda estetik təmir işləri aparılmış və təmirə ciddi ehtiyac duyulur. Üstün dam örtüyü metal örtükdən olduğu üçün və uzun müddət kraska vurulmadığından demək olar ki, əksəriyyət sinif otaqları da yağış yağan vaxtında payız və yaz mövsümündə otaqlarımız axıdır. Kollecimiz regionda əsasən 3 rayonda demək olar ki, yeganə kollecdir. Qaxlı, Qtala, Balakən zonasında. Tələbə kontingentimizin əksəriyyəti Zaqtala, Balakən və Qaxdan olmaqla. İndi demək olar ki, test üsulu ilə qəbul olunduqda ölkənin bütün rayonlarından başlı bizdə tələbələrimiz var. Biz də çalışırıq ki, orta ixtisaslı həm kənd təsərrüfatına, həm də digər sahələrdə lazım olan kadr potensialını lazımınca yetişdirək və ölkəmizə, dövlətimizə layiqli, savadlı mütəxəssislər verək. Əsasən, hansı ixtisaslara maraq daha çoxdur? Ümumiyyətlə, indiki devirdə deməli, kənd təsərrüfatı
inkişaf elədiyindən, əvvəlki bu kənd bilinir ki, əvvəldən də qeyd etdim ki, kənd təsərrüfatı texnikumu kimi fəaliyyət göstərmişdir. Amma son dövrlər kənd təsərrüfatında elə bir fəaliyyət olmadığından bu ixtisaslara maraq həddindən artıq azalmışdır. İndi isə həm agronomiya, həm də baytarlıq ixtisasları var. Bu ixtisaslara üzə meyl artmışdır. Digər ixtisaslar demək olar ki, həmişə 100% dolmaq üzrədir, dolur. Yəni, elə bir problemimiz yoxdur. Yəni, həm mühasibatda, həm rabitədə, həm də ki, nəqliyyat sahəsində elə bir neyimiz, problemimiz yoxdur. Bunlar idi, bunlarda da üzə irəliləyiş hiss olunmaq üzrədir. Dərslərimiz yekunlaşmaq üzrədir. İkinci, üçüncü və dördüncü kurslar demək olar ki, dərslər yekunlaşıqdır. İmtihan sessiyasına, yaz imtihan sessiyasına hazırlaşılır. Və dalınla da yəqin ki, dövlət imtihanları olacaqdır. İyul ayının 15-nə, deməli bu ilki 19-20-ci tədris ilinin dərs ili yekunlaşacaqdır. Bundan sonra yenidən birinci kursların qəbulu başlayacaq. TDK tərəfindən, yəni Dövlət İmtihan Mərkəzi tərəfindən qəbul olunmuş tələbələrin qeydiyyatı başlayacaqdır. Onların sənədlərinin toplanması və sentyabra qədər yəqin ki, dərsimiz davam edəcəkdir 15-də. İmtihanların təşkilatında danışaq. Daxili imtihanlarda hansı formada təşkil olunur? Şəffaflığın qorunması üçün nə kimi yardımlar edir? Şəffaflığın qorunması üçün əsas şəffaflıq sahəsində şəffaflıq deyilir idisə, burada əsasən rüşvətxorluq nəzərdə mən tuturam və bunun da qarşısının alınması üçün açıq deyirəm, tələbələri hamısını həyətə yığıb, müəllimlə tələbə hər birinə elan eləmişəm ki, o söhbətlər burada olmayacaq. Və indi də siz gələndə gördünüz ki, yuxarıda orada böyük koridorumuz var, 70-80 nəfərlik. Hamı partaları ora düzmüşük, şəffaflıq şəraitində imtihanlar yazılı surətdə keçirilir. Mənim əmrimə əsasən imtihan komissiyası yaradılıbdır, nəzarətçilər var və mən, zavod, şöbə müdür, hər birimiz nəzarətimizlə imtihan sessiyası əminəm ki, şəffaf keçəcəkdir. Təcrübələrimiz də ki, yəni hansı qrupumuz 4-cü kursdan, mühasib 3-cü kursdan, digər ixtisaslar isə 4-cü kursdan. Məsəl üçün, kənd təsərrüfatı sahəsində olan ixtisasları biz müqabiləni bağlayırıq zona təcrübə stansiyasına. Rabitə ixtisasımız var, bunu bağlayır Zaqatala telekommunikasiya qovşağına. Mühasibatı pensiya idarəsindən və yaxud da ki, universallı vergilər idarəsindən, hər ikisindən bağlamışıq olur. Nəqliyyatdakıları bağlamışıq ki, təmir, avtomobil təmiri sexlərindən, yəni 20 yanvarda yerləşib, bu İmam Şamil küçəsində var və yaxud da ki, Balakən yolun qıranda bunlarla. Dərs təcrübələri ümumiyyətlə kollecdə keçirilir, həmən ki, müəllimlərin, yəni məktəb şəraitində və iş planında əgər müəllim görsədirsə, hansısa müəssisəyə aparmaq lazımdırsa, o müəssisəyə həmənki gün gedir. İstehsalat və diplom qabağı təcrübələr, yəni texnoloji təcrübə deyirik biz buna. Əgər texnoloji təcrübə keçirilirsə, müəssisə ilə müqavilə bağlanır bir ay əvvəl və kollec tərəfindən tələbələr o göstərilən müddətdə onlara aparıb təhvil verilir. Və tələbələrin gündəliklərinin yazılması, nizam intizamı və bunlarla əlaqədar hər ixtisas müəllimləri, yəni ki, hər fənnə aid olan ixtisas fənn müəllimləri ora müəssisəyə ezam olunur və tələbələrə lazım olan köməkliyi yerində göstərilir. Hər hansı bir ixtisas sahəsində olan müəssisələrlə, istəyir Balakən rayonu olsun, istəyir Qax və Zaqatal rayonu olsun, həmən ki, idarələrlə biz sıx əlaqə saxlayırıq, həm lazım gəldikdə təcrübənin keçirilməsi və yaxud da ki, ora lazım olan kadrların, məsəl üçün, ora lazım olan kadrların hazırlanıb həmən ki, müəssisədə istifadə olunması. Məsəl, zona təcrübə stansiyasında, Zaqatal zona təcrübə stansiyasında məsələn, Kərimov Nəbi müəllim var, o həmişə bizdə Dövlət İmtihan Komissiyasının əsasən sədri olur, Avra Firmət Təsərrüfatının təşkil ixtisasında. Xoşuna gələn bir-iki tələbəyə elə oradaca elan eləyir ki, istəsən, mən səni işə götürə bilərəm.
Yəni orada imtahanda görür ki, uşağın cavabı onu tam qane eləyirsə, o hər ildə 1, 2, 3 tələbəni bu formada götürmək üçün tələbəyə müraciət elədiyini də şahid olmuş. İndi tələbələrimizdən müxtəlif bölgəmizdə, yəni ki, rayonun bölgələrində, kənd təsərrüfatında, nə bilim, maliyyə sahəsində, kənd təsərrüfatı əsasən sahəsində də işləyən kadrlarımız var. Ümumiyyətlə, ixtisaslar qane edilmir bölgənin ehtiyacına. Hansı ixtisasların əlavə olaraq açılmasına ehtiyac var? Bu saat əsas məsələ odur ki, orta ixtisaslı kadrlara olan tələbat, ali məktəbə olan tələbatdan aşağı gen planda qalıbdır. Niyə? Çünki test variantı ilə qəbul olunur və orada əsasən ali təhsillərin üstünlük verilir. Ona görə də orta ixtisas elə bil ki, bir balaca ikinci plana keçib. Əgər orta ixtisaslı kadrların yerləşdirilməsində də bir vahid qərar olsa, onda biz görərək ki, bəli, bizim hazırladığımız kadrların da haradadırsa, yarıdan çoxu tez bir zamanda özünə layiqli iş yeri tapa bilər. Hal-hazırda birinci kurslarda, yəni kurikulum sistemi üzə tətbiq olunmağa başlamışdır. 19-20-ci ildən birinci kurslarda bu tətbiq olunmur. İkinci, üçüncü və dördüncü kurslarda isə kredit sistemidir, yəni 100 ballı sistemdir. Orada dərsə davamiyyətdə 10 bal verilir, sərbəst işə də 10 bal verilir, tələbənin oxuduğu jurnal balı deyək buna, 30 bal da buradan qazanır. Ümumiyyətlə, 100 bal olmalıdır, jurnal balı götürülür maksimum 50 bal, imtihan balı da 50 bal, 100 bal. 17 baldan aşağı olsa ya jurnal, ya da imtihan balı kəsir hesab olunur, ikisinin cəmi 51-dən aşağı da kəsir hesab olunur. Bunların ikisinin cəmi 51-dən yuxarı olmalıdır və kafi, yaxşı, əla qiymətlərlə göstərilir. Yəni, köhnənin 3, 4 və 5 formasında belə desək. Dövlət tərəfindən də hal-hazırda, yəni müəssisələrin təmir olunması, təhsildə yeniliklərin olması və hal-hazırda ən yeni olan ayın 27-sində Nazirlik tərəfindən bizi Bakı şəhərinə toplamışdılar və orta ixtisaslı kadrların subbakalavrlar gedir. Subbakalavrların bakalavr pilləsinə imtahansız qəbul olunması məsələsi qoyulubdur. Əvvəl fərqlənmə ilə qurtaranlar buna malikdir. İndi isə yəni adi diplomla qurtaran da, yəni müsabiqədə iştirak etmək hüququna malikdir. 11-ci ildən, 2011-ci ildən bu yana qurtaranlar hamısı o hüquqa malikdirlər. Tələbələrin asudə vaxtlarının təşkili, yəni əslində bu yataqxana şəraiti olduqda bu əsasən tətbiq olunur. Bizdə yataqxana şəraitimiz yoxdur, amma biz tələbələri məsəl üçün bu il Qəbələ rayonuna ekskursiya kimi müəllimlərlə gediblər, yəni tələbələrimiz. Nə qaxda olublar, yəni ekskursiya məqsədi ilə. Məsələn, keçən il Nar Festival Göyçayda olubdur, ora göndərmişik, gediblər. Yəni belə də lazım olan, yəni ki, rayon tədbirlərinin hər birində də lazımınca, yəni hansı formada lazımsa, o cürə bizim tələbələrimiz fəal iştirak eləyiblər. Tələbələrin dünya görüşünün inkişafı ilə əlaqədar bu indiki devir bilirsiniz internet əsridir. Tələbələr də biz kimi internetdən istifadə edirlər və öz dünya görüşlərini kifayət qədər artırırlar. Bizim də borcumuz odur ki, elm sahəsindəki yenilikləri olaraq çatdıraq və onunla birlikdə inkişaf eləsinlər. Bu kuboku biz almışıq Ədliyyə Nazirliyinin xətti ilə Şəki, Qax, Zaqatala, Balakən rayonları, kollec, ali məktəb və orta ixtisas məktəbləri arasında yarış keçirilibdir. Şəkinin 3 kolleci, bizim də bir kollecimiz və biz birinci yeri tutmuşuq Ədliyyə Nazirliyinin xəttindən keçirilən yarışda və o kuboku əldə eləmişik. Və indi bundan bir neçə yarım ay olar, bir ay qabaq yenə bir yarış keçirilib Təhsil Nazirliyi və İnformasiya Kommunikasiya
Texnologiyalar Nazirliyinin xəttindən Heydər Əliyev mərkəzində oldu və orada da bizim tələbələrlə Ali Məktəb, bizim İqtisad Universitetinin tələbələri, yəni orada ikisi birləşdirmişlər vahid bir formada, onları birinci yeri tutdular. Digər ikinci, üçüncü yerləri də yenə institutun tələbələri, yəni onların planları birinci yerə, ikinci və üçüncü yerə də onlar oldu. Birinci yerdə isə bizlə institutun birlikdə tələbələri qazandılar. Biz də çalışırıq ki, hansısa bir elə yarış olduqda bizim tələbələrimiz orada iştirak eləsin və öz fəallıqlarınla həmişə özlərini nümunəvi tələbə kimi göstərə bilsinlər. Müəllim potensialı, əvvəl müəllim 2007-ci ildən bu yana demək olar ki, bizdə elə bir müəllim dəyişiklik olmuyor. Kimsə vəfat eləyibsə, onun yerində müəllim götürülübdür. O müəllim də götürməmişdən qovaq Təhsil Nazirliyinə müraciət olunur. Nazirliyə əgər razılıq verilirsə, məqsədə uyğun hesab olunursa və o kadr, yəni bizdə müəllim kimi işləyə bilər. Onu da bu başdan deyim ki, bakalavra pilləsində olan müəllimlər bizdə ixtisas fənnini tədris edə bilməz. Mütləq magistratura qurtarmış və yaxud da ki, əvvəlki təhsil sistemindən olan kadrlar olmalıdır. Kollecimizin ərazisi 2 hektara yaxındır, yaşıllıqdır, ərazimiz həddindən artıq könül açandır. Biz də istəyirik ki, bölgədən və regionun, respublikanın hər yerindən bizə tələbələr yəni gəlsin və biz də onlara lazım olan səviyyədə, lazımlı səviyyədə, lazım olan mütəxəssis kimi hazırlayaq və vaxt vədə başa çatanda dövlət imtihanlarında müvəffəqiyyətlə versinlər və öz bölgələrində gedib həmən ki, kadrlarımız yəni işləsin. Və vaxtı ilə də bizim kadrlarımız, biz hər rayona gedəndə, o kadrlar təsadüfən rast gələndə də onların işlədiyini və olan xoş sədalarını işləndə biz əlbəttə ki, bu barədə də şad oluruq. İstəyirik ki, bizim bu kollecimizə də gəlsinlər, burada da təhsillərini davam etdirsinlər. Azərbaycanın qadınlardan ibarət kamandan oxatma idman növü üzrə milli komandası Qəbələ Atıcılıq Klubunda məşqlərə başlayıb. Milli komanda Hollandiyada keçiriləcək çempionata hazırlaşır. Komandanın məşqçisinin sözlərinə görə artıq dəfələrlə Qəbələ Atıcılıq Klubunda məşqlərdə olublar. Buradakı şərait və klubun geniş ərazisi millinin üzvləri üçün olduqca əlverişlidir. Sakit mühit və yaradılmış şərait komandanın tam şəkildə motivasiya olmasına, eləcə də yüksək ruhla məşqlərdə iştirak etməsinə zəmin yaradacaq. Biz burada inun altına kimi məşq edəcəyik. Qəbələdə hazırlıq üçün yaxşı şərait var. Biz artıq burada dəfələrlə təlim məşq toplanışında olmuşuq. Hazırda məşqlərimiz davam edir. Hər keçən gün daha çox məşq edirik. Olimpiyonlarının üçün lisensiya qazanmaq üçün təlim məşq toplanışlarındayıq. 6 gün davam edəcək. Gündə 2 dəfə məşq edirik. Ümid edirəm ki, lisensiyanı qazanmaq üçün gözəl məşqlərimiz davam edir. Sabah Şimal-Qərb bölgəsində gözlənilən hava şəraiti açıqlanıb. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Departamentindən verilən məlumata görə rayonlarda hava yağmursuz keçəcək. Lakin axşam bəzi dağlıq rayonlarda qısa müddətli yağış yağacağı gözlənilir. Şimşək çaxacağı, dolu düşəcəyi ehtimalı var. Səhər bəzi yerlərdə duman olacaq. Qərb küləyi ayrı-ayrı yerlərdə ara-bir güclənəcək. Havanın temperaturu gecə 17-22, gündüz 33-38, dağlarda gecə 15-20, gündüz 23-28 dərəcə isti təşkil edəcək.